hər vaxtınız xeyir əziz izləyicilər, kanalımıza abunə olub videonu like etməyi unutmayın. Azad Azərbaycan telekanalında yayımlanan Bizimlə Sən layihəsi və aparıcı Zahir Baxşəliyevdən şikayət var. Şikayətçi Cəfərova Rəmziyə adlı hərbiçi xanım olub. 4 övladı olduğunu, 2 uşağının isə ürək küsurlu doğulduğunu bildirən çarəsiz ana sözü gedən verilişə kömək üçün üst tutub. Onun uşaqlarının əməliyyatı üçün 75 min manat pul lazım olub. Lakin qadının dediyinə görə Zahir Baxşəliyev ona efirdə 150 min lazım olduğunu deməyini tapşırıb. Mən razı olmadım. Daha ona bizi efirə buraxdı. Bir neçə ailə üçün bir karta pul yığılmasına razılıq verdik. Karta 180 min manat pul yığıldı. Amma bizə köməkli edilmədi, deyə qadın Xural TV-nin efirində danışıb.